Bu kadrlar tarixi anları əks etdirir. Hazırda dinlədiyiniz nəğmə bu məbəddə ən son 100 il əvvəl səsləndirilmişdi. Keçmiş bir əsr ərzində isə müqəddəs Georgi adına kilsə qapalı və ruhanilərin dediyinə görə dul qalmışdı. Buna görə pravoslav rahibin məbəddə Allaha xidmət etməsi bu vaxta kimi qadağan idi. Bu kötü külükəndidir. Tarixi Herətin müasir Azərbaycan ərazisi. İlk növbədə qeyd etmək istəyirəm ki, Azərbaycanın burada xeyrxah münasibəti var idi. Böyük zaman ərzində mövzu üzərində iş gedirdi. Sonda elə bir an var idi ki, Azərbaycan prezidenti cənab İlham Əliyev Gürcüstandaydı. Onun ümumi Gürcüstanın patriarxı ilə görüşü zamanı patriarx soruşdu ki, bu kilsə Gürcüstan kilsə sıralarına qaytarıla bilərmi? O razılıq aldı. Mövzu üzərində daha sonra 4 il işlənirdi. Kilsəyə gəldikdə ilk növbədə zəngi çalırdım ki, burada olduğumu bilsinlər. Ərizələr yazırdıq, xalq yanıma gəlirdi və məni də aparırdılar. 100 il əvvəl qapalı kilsənin bərpa olunmasında xüsusi rol 78 yaşlı Herətli rahibə nənəyə aiddir. 10 illərdir ki, o kilsəni şəxsən təmizlərdi, qapı pəncərəni dəyişdi. Küləkdən məhv olmuş damı bir neçə dəfə başqalarının köməyi ilə düzəltdi. Son 10 il ərzində kəndliləri notariusa kilsənin bərpa olunması üçün imza atmağa neçə dəfə apardığını xatırlamır. Yox cavabına baxmayaraq bunu dayanmadan bir daha və bir daha edirdi. Kilsədə o qədər çox vaxt keçirdi ki, burada uşaqlar onu sağdar nənə adlandırdı. Ona görə də kilsənin bərpa olması münasibətilə onu şəxsən təbrik edirlər. O, ikinci dəfə bərpa oldu. Birinci xoşbəxtlik odur ki, kilsənin əsası qoyuldu. İkinci xoşbəxtlik odur ki, onun təməli yenidir. O, xalqın rifahı üçün açıldı. İlahi, sülhü, sağlamlığı, xoşbəxtliyi, sevinci, çoxalmanı, gücü, yaxşılığı və birliyi bizdən əksik etmə. Tarixi Herətinin ərazisi hazırda 3 rayondan ibarətdir: Balakən, Zaqatala və Qax. Ümumilikdə burada 35 min etnik Gürcü yaşayır. Onlardan 10 minə yaxını isə məhz Qax sakinidir. Onlar pravoslav xristianlardırlar. Bu vaxta kimi Qax rayonunda sadəcə fəaliyyətdə olan 2 kilsə vardı. Hazırda isə onların sayı 3-dür. Lakin 3 kilsə və 10 minlik xalqa sadəcə bir dini xadim xidmət edir. Petreata Herətidə 2015-ci ildən fəaliyyət göstərir. Qax şəhərində Gürcü əhalisinin 100% xristiyandır. Hazırda olduğumuz kənd Kötüklü kəndidir. Kənd Gürcülərlə məskunlaşıb. Burada 200-ə yaxın ailə var və onların hamısı xristiyandır. İstəyirəm ki, bugünkü gün tarixi günlə bağlı ümumi Gürcüstanı, Gürcüləri, xristiyan əhalisini, Herətini, bütün Herətliləri təbrik edim. Bu isə Qax rayonu Əlibəyli kəndidir. 8-ci sinif şagirdlərinin Gürcü dili və ədəbiyyat dərsi var. Müəllim Belo Toraşvili dərsi Simon Çikovaninin yaradıcılığı ilə açır. Əlibəyli kəndində sadəcə etnik Gürcülər yaşayır. Onlar bütün dərsləri Gürcü dilində öyrənirlər. Bugünkü gün isə onlar üçün fərqli və xüsusidir. Doğrudur, burada uzun illərdir ki, Gürcü məktəbi var. Lakin məktəb pis vəziyyətdə idi. Buna görə də şəxsən Azərbaycan prezidenti İlham Əliyevin qərarı ilə ehtiyat fondundan etnik olaraq Gürcülər üçün məktəbin tikilməsinə təxminən 2 milyon dollara yaxın məbləğ ayrıldı. Məktəbin köhnə binasını tamamilə dağıtdılar və onun yerində müasir infrastrukturla təchiz olunmuş tamamilə yeni məktəb tikildi. Şagird üçün bütün şəraitlər yaradılıb, müəllimlər üçün dövlət tərəfindən inventar verilib. Deyə bilərəm ki, nəyi gözləmirdiksə, onu gördük və bütün müəllimlər, bütün kənd sevinir ki, biz yeni binada fəaliyyət göstərəcəyik. Əlibəyli kəndi onunla da fərqlənir ki, onun Gürcüstandan qonaqları var. Yeni məktəbi yeni tədris ilinin başlanması münasibətilə təbrik etmək üçün Xarici İşlər Nazirinin müavini Laşadar Saliyə və Gürcüstanın Azərbaycan Respublikasındakı fəvqəladə və səlahiyyətli səfiri Zurab Batarici ziyarət etdilər. 157 şagirdə müxtəlif hədiyələrlə birgə Gürcü dilində yazılmış ədəbiyyat hədiyə edildi. Bugün imkanımız oldu ki, ziyarət edək və uşaqlara hədiyələr verək. Gürcüstan administrasiyası xüsusi olaraq öz kitabxanasından ədəbi və digər intellektual kitablar ayırdı. Həmçinin Gürcüstan Xarici İşlər Nazirliyi, Gürcüstanın Azərbaycandakı səfirliyi məbləğ ayırdı və həmin məbləğlə müxtəlif inventar, onlar arasında idman inventarı, ədəbiyyat satın aldı. Bu, Azərbaycan hökumətinin xeyirxah münasibətidir. Ehtiyat fondundan müvafiq məbləği ayıran ölkənin birinci şəxsinin səylərinin nəticəsidir və biz hazırda görürük.
görürük ki, proses baş verir. Qax rayonunda 6 Gürcü məktəbi və eyni sayda Gürcü bağçası var. Bu rayonun 10 millik etnik Gürcü əhalisi bir əsrdən çoxdur ki, Gürcü dilini və dini etiqadını qoruyor.